Ən gözəl duyğulardan biridir valideyn olmaq. Sizi buludların üstünə yüksəldib, dünyadakı ən xoşbəxt insan kimi özünüzü hiss etməyə kömək edən yeganə varlıqdır övlad. Dünyanı rəngarəng görərsən valideyn olunca. Övladının sevincinə hamıdan çox sən sevinərsən, kədərini isə hamıdan çox sən kədərlənərsən. Övladının xəstəliyini eşidəndə isə bütün dünya başına yıxılar. Elə Gülnar Məmmədova kimi, onun övladı Fatimə Əmrahova yaş yarımlıqdır. Uşağın 3 aylığında valideynləri onun talasemiya xəstəsi olduğunu öyrəniblər. Uşağa 12 dəfə qan köçürülüb. Həkimlər Fatimənin sağalması üçün ilik transplantasiyasına ehtiyac olduğunu deyiblər. Əslində, bu balacanın sağalması üçün donor da var. Amma Türkiyədə bu əməliyyatı həyata keçirmək üçün isə küllü miqdarda maliyyə tələb olunur. İmkanlı şəxslərdən, imkanlı qardaşlardan bazılar kömək istəyirəm balaca Fatiməni xilas etmək üçün. Əziyyət çəkir, böyük gələcəyi var böyümək üçün. Fatimənin hələ 1 yaşı var. Onun həyatı çox qabaqdadır. Əgər siz bu balaya kömək əlini uzatsanız, o zaman Fatimənin valideynlərinin onunla bağlı gələcək arzularını da reallaşdırmış olarsınız. Onun sağalması siz tamaşaçıların əlindədir. Öz xeyirxah əməllərinizdən bu balacaya da pay düşməsini istəyirsinizsə, o zaman ekranlara bir az da yaxın əyləşin. Gördüyünüz 051 464 36 36 və 050 746 55 83 nömrəli telefonlara zəng vuraraq yardım əlinizi uzada bilərsiniz. Unutmayın ki, yaxşılıq və xeyirxahlıq heç vaxt itmir. Gec tez yaxşılıq edən şəxsin özünə qayıdır. Onu əsl insan kimi tanıdır, ucaldır və şöhrətləndirir. Hürəliyeva, Rahib Səfərov, Space.